həyatdı, təmizlikdi, sağlamlıqdı. Bəs bir damcı su evinə necə gəlib çatır? Bu çətin prosesi səni göstərmək istəyirəm. Getdi! İlk olaraq yola su mənbələrindən başlayıram. Bilirsən ki, yeraltı və yerüstü su mənbələrimiz var. Gəl onlardan biri, Ceyranbatan gölündən başlayan səyahətimlə tanış olaq. Əvvəlcə göldən su qəbul edici kameraya ötürdürəm. İndi isə təmizlənmək vaxtıdır. Qurğularda 3 mərhələdə süzgəclərdən keçərək təmizlənirəm. Və budur, təmizlənsəm də təbii mineral tərkibimi qoruyub saxlayıram və zənginləşirəm. Oh, özümü yenilənmiş kimi hiss eləyirəm. Sonra zərərsizləşdirmə mərhələsindən keçirəm və artıq istifadə üçün hazıram. Hal-hazırda təmiz su anbarına düşürəm. Son mərhələdə isə nasos stansiyalarına daxil olub yaşayış məntəqələrinə və sənin evinə çatıram. Kranı açanda sənə qovuşmağımı bu uzun prosesə borcluyuq. Sahib olduğumuz nemətin dəyərini bilək, bir damcı öyrənək.